Salam, hörmətli tamaşaçım, hər birinizi salamlayıram. Həyata baxış bu gün də şənbə günü sizin qarşınızdadır. Hələ mövzunu açıqlamayacağam, nədən danışacağıq, amma hər zamankindən fərqli olaraq bir telefon bağlantısı ilə başlamaq istəyirəm proqrama. Alo, eşidirik sizi. Alo. Telefon xəttində Seymur Bayramovdur. Qarabağ Tədqiqatlar Mərkəzinin rəhbəridir. Seymur xatırlayırsa keçən verilişdən bizim proqramdaydı və proqramda bizim Xocalı ilə bağlı bir mövzumuz, müzakirəmiz var idi və orada bir səs vermə məsələsində Seymur müəllim bir şikayətini dilə gətirmişdi və mən istəyirəm ki, Seymur artıq o keçən verilişdən bu yana nələr dəyişdi, nələr oldu, bu haqda bizə məlumat versin. Buyur, Seymur. Salam, Ramal bəy. Əlbəttə ki, həyata baxışın izləyiciləri, hər birinizi salamlayıram. Mən çox qısa bir xatırlatma eləmək istəyirəm. Yadınızdadırsa, yanvar ayının 20-sində ermənilər fevral ayının 27-si ilə bağlı, yəni Kaliforniya məhkəməsinə müraciət eləmişdilər ki, Kaliforniya məhkəməsi fevral ayının 27-sini ermənilərə qarşı vəhşilik günü kimi qeyd eləsin. Bu da hansı fəaliyyətə təsadüf eləyirdi? Azərbaycan-Amerika Assosiasiyasının Xocalı ilə bağlı apardığı təbliğat günləri ilə təsadüf olunurdu və change.org saytında deməli belə bir aksiya başlanıldı. Həmən o aksiya bu Kaliforniya məhkəməsinə qarşı, yəni səs vermə kampaniyası idi və etiraz aksiyası idi. Baxmayaraq ki, çox az zaman qalmışdı, ancaq çox az səs yığılmışdı. 5000-dən çox səsə ehtiyac var idi, amma nədənsə gənclərin çox az fəallığı hiss olunurdu və biz artıq düşünmüşdük ki, belə deyək, bir səs vermədə və bu kampaniyada ermənilərə məğlub ola bilərik. Ancaq çox şükürlər olsun ki, Ramal bəy, sizin verilişinizdən sonra bu səs vermə deməli çox yüksək dərəcədə qalxdı və biz 8000-dən artıq səs toplayaraq Kaliforniya məhkəməsinə bu imzalar toplanıldı və təqdim olundu. Və bizdə olan məlumata görə Kaliforniya məhkəməsi fevral ayının 27-sində bunu, bu sənədi, hüquqi sənədi geri götürdü və fevral ayının 27-si ermənilərin təşəbbüsü, belə deyə, məğlubiyyətlə sona çatdı. Mən əlbəttə ki, Xəzər televiziyasının rəhbərliyinə, Ramal bəy şəxsən sizə və həyata baxış verilişinin bütün işçi heyətinə öz minnətdarlığımı bildirirəm. Gənclərimizin adından, Azərbaycan gəncliyi adından öz minnətdarlığımı bildirirəm. Çünki bu, əlbəttə ki, bizim Xocalının 20-ci il dönəmində ermənilər üzərində, erməni diasporası üzərində çox böyük bir qələbəmiz idi və sizin buradakı xüsusi fəaliyyətinizi və fəallığınızı mən yüksək qiymətləndirirəm və gənclər adından çox böyük bir təşəkkürümü bildirirəm. Seymur, əslində biz sizə təşəkkür edirik birinci növbədə. Daha sonrasında bu bizim borcumuz idi və mən daha çox bizim tamaşaçılara təşəkkür eləmək istəyirəm ki, həssaslıq göstərdilər. Və bu əslində medianın bir borcuydu və hətta medianın bir funksiyasıydı, yeri gələndə insanları məlumatlandırmaq və birləşdirmək, hər hansı bir məqsəd uğrunda. Və biz də bu medianın bu imkanlarından istifadə eləmiş olduq və ümumi milli maraqlar üçün, ölkə üçün istifadə etmiş olduq və təbii ki, həyata baxış, Facebookda həyata baxış qrupunun üzvləri çox fəal oldular və bir daha təşəkkür edirik onlara. Sənə də təşəkkür edirik. Çox sağ ol məlumat verdiyinizə. Mən də bütün səs vermədə iştirak edən gənclərimizə öz minnətdarlığımı bildirirəm və bu qələbə ilə bağlı olan hər birisini təbrik edirəm və bu qələbənin hər zaman davamlı olmasını diləyirəm. Təşəkkür edirik, çox sağ olun. İlhamiyyə xanım, əslində birbaşa qonaqları təqdim edeyim. Hörmətli tamaşaçılar, bugün əslində bu medianın, niyə görə mən bu telefon bağlantısı ilə başladım, onu da sizin nəzərinizə çatdırım. Medianın müxtəlif, əslində medianı müzakirə edəcəyik biz bu günləri. Medianın cəmiyyət üzərində rolu, təsiri nə qədərdir və bu təsir, rol nəyə əsaslanmalıdır? Biz bəzən yaxşı, faydalı işlər görürük, xəbər yayırıq, ümumiyyətlə insanları məlumatlandırırıq, amma hər zaman müsbət nümunələr göstərmirik. Çox mənfi, səhv elədiyimiz zamanlar da olur, mənfi nümunələr göstərdiyimiz zamanlar da olur. Xatırlayırsınızsa, bir müddət bundan öncə rayonlarımızın birindən Bakıya 3 qız gəlmişdi və bu, bütün mediada çox böyük səs saldı, çox böyük, bütün xəbərlər bültənlərinin hətta baş xəbəri oldu, ana xəbəri oldu və çox müzakirə olundu. Sizcə,
biz media olaraq burada düzgün hərəkət etdikmi? Bu qızların gələcək bundan sonraki həyatını düşünüb addım atdıqmı? Xəbərlərimizi ona görə mi hazırladıq? Və studiyamızın qonaqları var, onları sizə təqdim eləmək istəyirəm. Başlamaq istəyirəm İlhamiyyə xanımdan, onun adını çəkdim elə. Qoy insanlar uzun zamandır İlhamiyyə xanımı efirdə görmürlər. Bizim həmkarımızdır, jurnalist həmkarımız İlhamiyyə Rızayeva. Xoş gəlmişsiniz. Mehriban xanım, Təmiz Dünya Təşkilatının sədri Mehriban Zeynalova, Elşad Mahmudov, ilahiyyatçı və Xalisə Şahverdiyeva, hüquqşünas. Bu arada həm Elşad müəllim, həm Xalisə xanım, sizə böyük iradım var. Bizim tamaşaçılar gecikirsiniz, proqrama vaxtında gəlmirsiniz, ona görə də inşallah bundan sonra bir də olmaz. Bizim də Bakının tıxaclarına böyük iradımız var, onu da deyək yəni. İnanın, uzun müddətli yoldayıq və yaxın məsafəni gəlib. Tıxac bizim ən böyük səbəbimizdir də hər zaman. Başlayaq mövzumuzun müzakirəsində. Daha doğrusu, sən böyük bəhanəmizdir. Bəhanəmizdir. Çox ağlarda. Bəhanə deyil, bu rəfə. Bəhanəmizdir. Tamaşaçıların diqqətinə çatdırım ki, Həyata Baxış səhifəsindən, Facebookda Həyata Baxış səhifəmiz var. Burada siz bax, bu hadisə ilə bağlı qısa öz fikrinizi yaza bilərsiniz və ya sualınızı yaza bilərsiniz. Və bir ricam var ki, çox uzun olmasın. Çünki mən qonaqlarımızla söhbət elədiyimiz zaman sizin o uzun yazılarınızı oxumağa zamanım olmur. Ona görə də uzun yazılan yazıları oxumamağa çalışacağım. Ancaq qısa sualınız və fikriniz olsa onları oxuyacağım. İlhamiyyə xanım, necə düşünürsünüz? Baxın, biz qınaya bilmərik xəbər bültenlərini, televiziyalarını. Televiziya öz vəzifəsini yetirir, xəbər hazırlayır. Amma bu xəbəri hazırlayarkən televiziya ümumiyyətlə nəyi göz önünə gətirməlidir? Xəbər hazırlamağın qaydası, prinsipi əsasən nəyə əsaslanmalıdır? Xəbər hazırlayarkən televiziyalar. Bilirsiniz, niyə qınaya bilmərik ki? Biz qınaya bilərik, yəni bu haqqımız var bizim. İctimai qınaq hələ, necə deyərlər, ortadan çıxmayıbdır. Əksinə daha da aktuallaşıbdır. İndi sosial şəbəkələr var. İndi hər bir kəs öz fikrini söyləyə bilər. Axı, ümumiyyətlə, medianın, ümumiyyətlə, insanların həyatı, hərəkətləri, fəaliyyətləri sadəcə hüquq tərəfindən tənzimlənməməlidir. Yəni, bir şeyə ki, cinayət məsuliyyəti irəli sürmək olmaz, cinayət məsuliyyətinə cəlb etmək olmaz. O demək deyil ki, biz məhz onları eləyə bilərik. Yəni, bizim bu dəqiqə ən çox spekulativ məqsədlə istifadə olunan bir kəlmə var, mentalitet. Mentalitet də əslində müəyyən qədər ictimai qınaq funksiyasını yerinə yetirə bilər. Və yaxud mənəviyyat məsələsi var, vicdan məsələsi var. Yəni, bütün bunları heç kim bundan heç kim imtina etməyibdir. Gəlin, onda belə vicdan məsələsi toxunduqda bu hadisədən media nə qədər vicdanlı davrandı? Sözsüz ki, bir mənalı olaraq deyə bilmərəm, çünki yazılı mətbuat, çap mediyası, saytlar kifayət qədər korrekt davrandılar bu məsələyə. Amma elektron informasiya vasitələri çox vaxt olduğu kimi burada məsələnin şov tərəfinə diqqət ayırdılar və olmayan yerdən əslində şov yaratdılar. Çünki bir yeniyetmənin ailədən qaçmağı o qədər də görünməmiş hadisə deyil. Yeniyetməlik dövründə insan şəxsiyyəti formalaşmağa başlayır. İnsanlar, uşaqlar, gənclər belə deyək, özlərini təsdiq etmək üçün müxtəlif, yəni, cür ifadə edirlər öz etirazlarını mı, daxili bir. Yəni, bu çox təbii bir prosesdir. İnanın ki, bunu burada bir tibb işçisi də olsaydı, indi psixologumuz olacaqdı, biz gözləyirik onu da. İnşallah, o da gecikib tıxacda da. O, bunun çox təbii, hətta bunu, necə deyərdim, elmi baxımdan izah verə bilər ki, bu çox təbii bir prosesdir. Yəni, şəxsiyyət formalaşdığı bir dövrdə, özünü təsdiq elədiyi bir dövrdə ilk növbədə etirazını elə öz ailəsinə bildirir. Əlbəttə, biz bunu təbliğ etmirik, buna yaxşıdır demirik. Amma bu bir çətinlikdir ki, ailə qarşısında və valideyn qarşısında bir çətinlik ki, onu müxtəlif yollardan dəf etmək olar. Görünməmiş bir hal deyil. Sadəcə görünür ki, bu ailədən qaçanların məhz qız xaylağı olmağı cəmiyyətin, yox, medianın xüsusi diqqətinə səbəb oldu. Bu da o deməkdir ki, bizim cəmiyyətdə ümumiyyətlə hadisələrə, insanlara daha çox seksiz bir yanaşma mövcuddur. Yəni, haqqında danışdığımız insanın, üz-üzə gəldiyimiz insanı ilk növbədə insan olaraq qavramırıq. İnsan olaraq qavramırıq, ilk növbədə onu kişi və yaxud qadın olaraq qiymətləndiririk. Yəni, indi çox müzakirələr getdi bunun ətrafında, sosial şəbəkələrdə. Bəziləri hətta oğlanlara qəhrəman da adı verirdilər. Əksinə, qızlar qınanılırdı.
Və güman eləyirəm ki, buna rəvac verəndə məhz bizim həmkarlarımız oldu. Yəni, mən onlara dırnaq arası həmkar dedim, mən elələrlə həmkar ola bilmirəm. İlhami xanımın sözünü davam etdirmək istəyirəm. Baxın, o oğlanlara, üç oğlana, qadınlar daxil olmaqla hər kəs onun kürəyinə vuracaq, deyəcək, hal olsun sənə. Amma bəs o qızlar, qadınlar qarışıq, həm də kişilər, eyni zamanda o qızların belə el dilindən desək, başına kül qoyacaqlar. Necə bunu... Heç də bunu şişirtmirəm. Bəzi kanallarımızda hətta bunu efirdə belə elədilər ki, qalmışdı onu öz kəndində, öz rayonunda niyə eləməsinlər? Yəni, Mehriban xanım, necə düşünürsünüz? Bir hələ ki, bir peşəkar olaraq, öz sahənizin peşəkarı olaraq deyil də, bir valideyn kimi. Biz nə qədər yaşlı nəsil özünü o gənclərin anasının, atasının yerinə qoya bildi və ya gənc nəsil nə qədər özünü o uşaqların yerinə qoya bildi? Sizə bu maraqlı məsələdir, özünü başqasının yerinə qoymaq. Hı-hı. Yəni, bu təkcə gənc və yaşlı adamlara məxsus deyil. Bu, hətta həmyaş adamlar arasında baş verən hadisələrdir. Biz daha çox qınamağa və itham etməyə hazırıq. Baxın, son zamanlar bir çox verilişlər var. Media mənsubları daha çox itham edir, nəyə kiməsə yardım edir. Bir çox verilişlər ortaya çıxıb ki, əslində onun mahiyyəti kimlərəsə yardım etmək və onları həyata qaytarmaqdır. Lakin verilişin ortasında tamamilə başqa bir hadisənin şahidi olursan ki, gələn adam ittiham olunur. Mənim yadıma gəlir, hətta bir veriliş oldu. Verilişdə bir nəfər çağırmışdılar ekspert qismində. Verilişin əvvəlində, məsələn, o başladı qadın efirə gəlməmiş, onu ittiham eləməyə. Hətta ar olsun belə filan ifadələr işlədi. Şuarlar səsində. Sonra qadın gəldi, hadisəsini dəyişdikdən sonra o başladı ki, halal olsun bu qadın. Yəni, bizdə bir tələskənlik var. Bizdə bir hansısa özümüzü daha ideal göstərmək və başqasında daha çox eyblər axtarmaq və onu qınamaq, bir növ özümüzün eyblərimizi gizlətmək və özümüzü pərdələmək kimi bir düşüncə tərzi formalaşmağa başlayıb. O baxımdan bu təkcə gənclər və yaşlılar arasında olan bir psixoloji problem deyil. Bu, eyni zamanda cəmiyyətdə mövcud olan bir problemdir ki, biz tələskənliyə yol veririk və kimisə iddiam edirik, kimisə çalışırıq, əyaqlayaq, məhv eləyək və bundan da özümüzü, rolumuzu artırıq. Bundan məsələn istifadə edib özünü tanıtmaq istəyənlər var. Bundan istifadə edib pul qazanmaq istəyənlər. Müxtəlif səbəblər ola bilər ki, bax, bu ənəniyə, davranış modeli ənəniyə çevrilməyə başlayıbdır. Xalisə xanım, bir hüquqşünas kimi soruşmaq istəyirəm sizdən. Jurnalistlər təbii ki, reyting düşünürlər və ən çox baxılmaq istəyirmi? Xəbər bülteninin, bizim xəbər bülteni daha çox baxıldı və ya mənim hazırladığım xəbər daha yaxşı oldu. Dəqiqliyi ilə və ya açıqlığı ilə müəyyən məqamları düşünmədən bir gənc qızın sonrakı taleyini düşünmədən xəbər hazırlayır. Və çox rahatlıqla küçəyə çıxır, şəhərə çıxır və sorğu, onu tanımayan insanlardan sorğu keçirdir bu mövzu ilə bağlı. Ki, siz rayondan qaçan üç qız haqqında nə düşünürsünüz? Və ya onlar doğru mu etdi? Və ya bu qızlar niyə görə gəldi? Müxtəlif suallar verir və şəhər cəmatı da onları tanıdı, tanımadı, müəyyən müxtəlif fikirlər deyirlər. Yəni, sizcə bu insan haqları baxımından, bir insanın hüququnun, hüquq azadlığını məhdudlaşdırmaq baxımından həm jurnalistin, həm də qarşı tərəfə vurulan zərbəni mən istəyirəm hüquqi baxımından açıqlayasın. Jurnalistin belə, yəni belə konkret belə situasiyalarda davranmasının səbəbi, özünüz də məndən öncə qeyd elədiniz ki, əsas səbəbi reyting qazanmaqdır. Çünki kütlə elə verilişlərə, elə proqramlara daha çox maraqlıdır. Amma sırf hüquq baxımından yanaşsaq, istər KİV haqqında qanunda, istər informasiya əldə etmək haqqında qanunda, istər konstitusiyada və yaxud da ki, Azərbaycanın qoşulduğu Avropa İnsan Haqları və Azadlıqlar haqqında konvensiyanın da orada şəxsi toxunmazlıq və ailə sirri haqqında yəni, müdafiə hüquqlar var ki, hər bir şəxsin şəxsi həyatına hörmət edilməlidir və bu hüquq onların varındır. Sadəcə, medianın burada hər hansı birbaşa şəxsi həmin o üç xanıma, onlara və onun valideynlərinə qarşı qərəzli hansısa bir cinayət və məsuliyyəti yarada biləcək bir hüquq pozuntusu yoxdur. Media daha çox işıqlandırır
cəmiyyətin daha çox gözləntiləri nədir, o baxımdan işıqlandırır. Tələb, sadəcə olaraq, tələbini araşdırır və sadəcə olaraq bütün dünyada, həm də Azərbaycanda da jurnalistlərin etik kodeksi var ki, hansı ki, o kodeksə əməl edilməlidir ki, şəxsin şəxsi həyatı ilə bağlı zorakılığı, dini hərməc ayrı seçkiliyi və digər cinsi bəli, etiqadla bağlı digər cinsi ayrı seçkiliyi və digər qorunmalıdır. Bəli, onlarla bağlı məlumatları yaydığı zaman bəzi qaydalar var ki, onlara riayət etməlidir. Bunlar nədir? Əgər məsəl üçün hətta o informasiya belə yayımlanmış olsa da belə onların üzləri göstərməməlidir. Çünki onlar hər halda yetkinə yaşına çatmamış xanımlar idi. Onların konkret olaraq adları olduğu kimi səslənilməməli idi. Yəni, bunlar var idi ki, hansı ki, media buna əməl etməyibdi. Şəxs sadəcə olaraq mülki qaydada, əgər valideyn və onun təbii ki, yetkinin yaşına çatmadığına görə onlar daha çox onların valideynləri, onların qanun nümayəndələri kimi həmin media orqanlarını məhkəməyə verə bilərlər mülki qaydada və bu da şərəf və layiqətin pozulması ilə bağlı iddia qaldıra bilərlər ki, siz bizim şəxsi həyatının pozmusuz. Buna görə tutalım, biz mənə qədər mənəvi əzab çəkmişik və s. Bununla bağlı mülki qaydada yəni, hər hansı bir məhkəmə işini başlatmaq olar. Amma bunu da nə dərəcədə Azərbaycan kimi şərai ölkələrdə perspektivdir? Bu özü bir sual aldığında. Aslında biz elə bir cəmiyyəti ki, bizdə hər zaman bu mentalitetdən irəli gəlir də, bizim adətlərimiz, ənələrimizdən irəli gələn bir məqamdır ki... Bu mentalitetdən çox bir də qadınlara münasibətdən irəli yəni, gəlir. Demək istədiyim məsələ odur ki, biz hər zaman hüquqi çərçivə, hüquqi müstəvidən əvvəl hər şeyi ailə içində, el içində, oba içində həll eləməyi birinci düşünürük. Sonra ən çıxılmaz vəziyyətdə biz artıq hüququ seçirik, hüquqi müstəviyyə, hüquqa müraciət eləməyi seçirik. Əslində, burada da istər polis olsun, istər media olsun, bu xəbərlə bağlı biraz daha həssas yanaşa bilərdilər. Və mən günahlandırmıram nə medianın, nə bizim polis orqanlarımız ki, bunu niyə eləmədilər. Sadəcə hər halda bəlkə də bildikləri bir məqam var idi, onu elədilər. Amma mən də onu sizi bura toplamışam ki, nə ola bilər ki, nə baş verir ki, məhz bunu adı, soyadı, kəndinə qədər, evinə qədər, bəzi kanallarımız üzünə qədər göstərdi. Yəni, niyə bu baş verdi? Eşad müəllim, biz... deyirik, bağışlamaq deyirik, səhv elə, hər kəs, insan hər kəs səhv eləyə bilir. Səhvsiz insan yoxdur. Hətta səhv eləmirəmsə, Həzrəti İsa Peyğəmbərlə bağlı danışılan bir rəvayət var ki, bir pozğun qadına hər kəs daşlayır və Həzrəti İsa Peyğəmbər oradan keçəndə o qadını niyə daşladıqlarını soruşurlar. Məhz izah eləyir insanlar ki, bu qadın pis yola düşüb, məhz bizim qadınlara pis nümunədir, biz ona görə bunu daşlayırıq. O zaman da Həzrəti İsa Peyğəmbər deyir ki, kimin günahı yoxdursa, kimin səhvi yoxdursa, birinci o daş atsın. Yəni, hər kəs səhv eləyir bu həyatda. Yəni, o qızın yerinə sabah başqa bir, onu qınayan bir qadının da qızı ola bilərdi. Onu qınayan bir kişinin də qızı ola bilərdi. Yəni, bağışlamaq, mərhəmət, nə bilim, sevgi, biz... Həmişə televiziyalardan çalışırıq, indi ilahiyyatçılarımız, mənəviyyət insanları həmişə çalışır ki, bu mesajları versin də. Məhz bu məqamda nəyini nümayiş elətdirdi bizim vətəndaşlarımız, insanlarımız, mediyamız? Bu sevgidən, sonra bu mərhəmətdən his var, əsəl əlamət var idi mi bu xəbərlərdə? Məhz bu məsələni ələ aldığımız zaman məsələyə bir mənalı münasibət bildirmək olmur. Mən burada deyilənlərə qəti bir şəkildə qatılıram ki, məsələni müxtəlif yönlərdən ələ almaq lazımdır, müxtəlif aspektlərdən baxmaq lazımdır məsələyə. Çünki burada işin bir, əlbəttə ki, hər nə qədər mənfi hadisə də olsa, mənfi də qarşılasaq, bir, heç kim o qızların evdən qaçmasına haqq qazandıra bilməz. Yəni, bu mənfi bir hadisədir, müsbət bir hadisə deyil. Amma bunu, bir yaxda deyildiyi kimi, bunu baxmaq lazımdır ki, nəyə görə, hansı səbəbə görə, nədən belə bir qaçış meydana gəldi, ailə münasibətlərində hansı problemlər yaranmışdı, bu çox əhəmiyyətli məsələdir. Deməli, burada işin bir neçə yönü var. Bir, işin media yönü var, media tərəfi var. İki, cəmiyyət tərəfi var. Üç, ailə münasibətləri tərəfi var.
Və bunların da başında yeni nəslə, bunlar yeniyetmədir. Verilən təlim-tərbiyə çox əhəmiyyətli məsələdir. Bunu da gündəmə gətirmək lazımdır. İşin hüquqi tərəfi var, mənəvi tərəfi var. Əlbəttə biz bunları burada müzakirə edirik. Amma mən bir yaxud deyilənlərdən belə bir nəticə çıxartdım. Yenə də işin hüquqi tərəfindən daha çox iş gedir əxlaqi, mənəvi, etik tərəfinə. Çünki İstər media olsun, istər cəmiyyət olsun, bu məsələyə münasibətdə əxlaqi normaları nə qədər qoruya bildi? Ümumiyyətlə, qloballaşan dünyaya baxırıq. Qloballaşan dünyada bir dəyərlər krizisinin yaşandığını görürük. Yəni, bir dəyərlər krizisi yaşayırıq hal-hazırda biz. Bunun da içində əlbəttə ki, əxlaqi məsələlər gündəmə gəlir. İndi, məsələn, sadəcə bu hadisəyə görə deyə bilmirəm. Gənclərin, yeniyetmələrin vətənpərvər və ya milli mənəvi dəyərlər ruhunda tərbiyələndirilməsi, təlimləndirilməsi çox əhəmiyyətli məsələdir. Bu ailədə evdən başlayır, baxçada, məktəbdə davam eləyib gedir. İkinci bir məsələ, bir yax işin şov tərəfinə toxundunuz. Reyting məsələsi, media əxlaqı gündəmə gəlir. Yəni, xəbər hazırlayarkən, xəbər çatdırılarkən ümumi əxlaqi prinsiplərə, media əxlaqı deyə bilərik buna, yoxsa yox, bilmirəm. Yəni, buna nə qədər riayət edilə bilir? Və bizim ümumiyyətlə media əxlaqımız, mənə elə gəlir ki, müzakirə edilməlidir. Biz hamımız gündəlik həyatımızda bunun böyük narahatçılığını keçirik. Şəxsən mən özüm də dediyim bir şey çox fərqli bir şəkildə çatdırılır və aləm qarışır bir-birinə. Başa düşürsünüz, yəni bu fərqli bir şeydir. Reyting uğruna hər şeyi fəda etmək nə qədər doğrudur? Və bugün kütləvi informasiya vasitələri cəmiyyətin sağlam təməllər üzərində qurulması ilə bağlı hansı işlər görürlər? Yəni, hər şey reytingdirmi, hər şey pul qazanmaqdırmı, reklam xətrinə edilən işlərdirmi? Bunlar hamısı mənə elə gəlir ki, ümumi olaraq baxıldıqda bir əxlaqi problemlərin, əxlaqi çöküşün olduğunu da göstərir. İndi məsələ işin mərhəmət tərəfinə gəlincə, mən onu da qeyd eləmək istəyirəm. Qur'an-ı Kerimin Hücurət Suresinin 12-ci ayəsi var. Allah Teala Qur'an-ı Kerimdə وَلَا تَجَسَّسُ diye bir kəlmədən istifadə edir. Bu kəlmə insanların ayıblarını, sirlərini açıb yaymamaqla bağlıdır. Yəni, hər kəs xata eləyə bilər, hər kəs yanlış iş görə bilər, hər kəs dini nöqtəyi nəzərdən deyim, müəyyən günahları eləyə bilər. Bunları bir şəkildə qurcalamaq, bunları bir şəkildə hər kəsə çatdırmaq və bunu edən insanları hər kəsin yanında baş aşağı etmək, biabır etməyin qarşısında duran bir ayədir bu. Yəni, bunu etməyin buyurur. İnsanların sirlərini açmayın, ayıblarını açmayın, ortaya qoymayın. Çünki bunu etdiyimiz zaman bir yaxud çox doğru buyurduz ki, heç kim bundan xali deyil, heç kim bundan sığortalanmayıb. Hamımızın bu və ya digər şəkildə müəyyən yanlışları və xataları vardır. Amma burada bir şey də var. Bağışlayıcı olmaq əlbəttə Allah Taalanın sifətlərindən biridir. Səttarül Uyub, ayıbları örtən deyə bir sifəti var, adı var Allahın. Yəni ayıbları örtəndir, ayıbları üzə vurmayandır, ayıbları bağışlayandır. Bir də ikinci bir məsələ var burada da, bu da çox əhəmiyyətlidir. Biz dində tövbə deyilən, peşmançılıq hissi keçirilən bir hadisə də var. Əlbəttə, insan hər hansı bir yanlış edirik və bundan böyük peşmançılıq hissi keçiririk. Biz istəmərik ki, etdiyimiz bu yanlışlar bir şəkildə cəmiyyətdə yayılsın və cəmiyyətdə hər kəs bizə o mənfi baxışla baxsın. İndi bizim bu hadisəyə gəldiyimiz zaman mən açığı sizə ifadə edeyim ki, hər nə qədər mənfi bir hadisə də olsa, negativ bir hadisə də olsa, istər oğlanlar tərəfindən, istər qızlar tərəfindən işlənildiyi, bu həm dini nöqtəyi nəzərdən yanlışdır, qadın-kişi münasibəti nöqtəyi nəzərindən, həm cəmiyyətdə müəyyən problemlər meydana gətirdi, həm Azərbaycanımızın bir ailə anlayışı var, ümumi çərçivədə götürdüyümüz bu ailə anlayışı məsələsində də çox ciddi narahatçılıqları meydana gətirdi. Hər nə qədər bu hadisə meydana gəlmişsə də bunu düşünmək lazımdır ki, indi yaxşı peşman oldular. Özü kənd yeridir, rayon yeridir. Bilirsiniz, Azərbaycanda bu cür məsələlər çox ağırdır. O, hətta qadınların, qızların belə bir adının çıxması da çox xoş bir şey deyil. Bizdə Azərbaycanda belə bir xalq içində söz var, deyil, adamın adı çıxmaqdansa canı çıxsa yaxşıdır. Baxın, bu ilə bağlı... Bunların adını bu şəkildə çıxardıb hər tərəfə bütün Respublikaya yaymağın yeri yox idi deyə də düşünürəm. Yəni, mən onu da düşünürəm. Bir tamaşaçımız bizim səhifəyə, həyata baxış səhifəsində yazıb ki, bəs indi görəsən media həmin o qızların
tali ilə maraqlanırmı, necədirlər? Bəlkə də onlara böyük bir ziyan yetiriblər, bəlkə də təhsillərini əllərindən alıblar, təhsil hüquqlarını, bəlkə də evlərə hardasa. Yəni o qızın həyat, o qızların ümumiyyətlə uzun bir müddətdir ki, heç bir xəbər yoxdur da o. Yəni mediada heç araşdırmayıb, bəlkə də araşdırmamalıdır. Onu hələ soruşmuram. Mən dediyim məsələlərlə bağlı tamaşaçıların da yazdıqlarını oxuyum. Vəfa Cəfərov adında bir tamaşaçımız deyir ki, media çox yaxşı elədi, açıqladı ki, bir daha belə şeylər olmasın. Bunu da soruşacağam ki, media bu ilə nəyəsə nail olacaq. Ümumiyyətlə, bu cür halları pisləməklə, işıqlanmaqla biz bu cür halların qarşısını ala bilirikmi? Bu bir. Sonra bir Akşin adında tamaşaçımız yazıb ki, media ümumiyyətlə bunu işıqlandırmalıydı mı? Sonra bir psixoloq xanım yazıb ki, övladı ilə dost olmağı bacarmayan, onun emosional tələblərini ödəyə bilməyən hər bir valideynin başına gələ bilər bu hadisə. Baxın, sizin əlavəniz var idi. Əlavənizi verin, sonra mən sağ olun. Mən sadəcə, Əşət müəllim danışır, gözəldir. Yəni, biz burada İlhamiyyə xanım əvvəldən qeyd elədi ki, təbii ki, biz burada gəlməmişik ki, deyək ki, o qızların etdiyi hərəkət və çox belə... Təbii, heç birimiz... Tədqiqə layiq bir şeydir. Tədqiqə layiq hesab edəm. Yəni, biz siz, həm də elə İlhamiyyə xanım da qeyd elədi ki, nəyə görə bu qədər bu media buna əhəmiyyət verdi, cəmiyyət buna bu qədər aqressiv, biraz da şəx, qərəzli münasibət göstərdi. Ona görə ki, onlar qadın idi. İşte mən, siz ubiyyatdan o qədər ayıbdır, günahdır, belə ifadələr istifadə edirsiniz. Yəni, mən 16 yaşında bir xanımın gəlib Bakıda hansısa bir başqa bir cins, yəni əks cinsindən, həmən eyni cinsindən demirəm, əks cinsindən bir görüşməsini bu qədər... Yəni, əxlaqa zid, bilməm, ayıba zid kimi qəbul edilmək olmaz. Yəni, biz cavandılar, indi onlar... Heç kim bilmir ki, orada nə baş verib, nə hadisə baş verib. Yəni, insanlarımız niyə bu qədər qara yaxmaqla, yəni onu demək istəyirsiniz, niyə bu qədər qara yaxmaqla... Bəlkə də ancaq pis tərəfini gözünə alırlar. Bəlkə də oradan da bunların arasında gözəl bir ünsiyyət qoyur. Bəlkə bunlar hansısa bir kelimə birgə baxıb müzakirə eləyəcəkdilər. Bəlkə intellektual bir kontaktlar baş verəcəkdi. Bəlkələr çoxdur, bilirsiniz, amma yaxşı tərəfə yozumlar azdır, mən heç görmədim də. Ümumiyyətlə, bu məsələlərdə istənilən sahədə həm hüquq mühafizə, həm media, həm digər strukturlar var ki, burada zərər verməmək prinsipi olmalıdır. Yəni, biz hər addımımızda gördüyümüz işlə bağlı ilk növbədə düşünməliyik. Qarşı tərəfə əməlimizlə zərər veririk, xeyir veririk. Yəni, mediada bu çox vacib məsələdir ki, biz verdiyimiz informasiyanın kimisə həyatını məhv edirik, yoxsa onun həyatını bərpa edirik və biz zərər veririk, yoxsa yox. Sizcə, bu, məsələn, o bu məsələdə... xəbərlər o üç qızın həyatına və ümumiyyətlə ailəsinə təkcə, o qızlara yox, ailəsinə, anasına, atasına, yəni yaxşılıq mı elədilər? O uşaqlar tapıldı medianın sayəsində, bəlkə də mediada yayılmaqla hər hansı bir tapılması daha tezdəşdə ola bilər. Amma onlara ziyan mı vurdu, yoxsa onlara böyük fayda mı verdi? Bilirsiniz, söhbət ondan gedir ki, ola bilsin bir tərəfdən hansısa bir təhlükənin qarşısı alındı. Amma digər tərəfdən gənc formalaşan bir insanların, elə oğlanları da götürək, həyatında ola bilsin ki, bir stres yaşandı və yaxud bir... hansısa depressiya başlanğıcı oldu, intihara başlanğıcı oldu və nəyəsə təsir edə bilər. Söhbət ondan gedir ki, media bu halda müxtəlif təşkilatlarla əməkdaşlığa üstünlük verməliydi və sosial işçilər və yaxud psixoloqları dəvət etməliydi və o insanların vəziyyətini birgə müzakirə eləyərək informasiyanı o cür hazırlamalıydı və yaxud yardım üçün çağırmalıydı. Yəni, burada tələskənliyə yol verildi və güya ki, və bilirsiniz nəyə bir növ bunlar informasiya verilərkən informasiyanın forması o cür qoyulurdu ki, güya ətraf baş götürüb əxlaqsızlığı və bunlar bunu qınamağa başladılar. Bir növ mərdi qova-qova namərd edilir. Ortalıqda bir şey yoxdur, artıq qınaq gedir və hansısa bir xoşa gəlməz informasiyalar yayılır. Rayon yerində, kənd yerində yaşayan adamdır və o bizdə bir məsələ var, deyir, Qurandan don giyin ki, mən safam, mən təmizəm və başlayacaqlar bu rayon yerində daha çox qınaq obyektinə çevrilməyə və o insanların yaşaması üçün müəyyən... Bundan sonra qədərlər üçün problem yaranacaq. Əvvəla, orada bir sizin səhifənizə gələn şərhlərdən bir xanım deyir ki, əcəb eləyib media, yaxşı eləyibdir, pisləyibdir və bəlkə bunun qarşısını alsın. Əvvəla, başlayaq ondan ki, medianın funksiyası cəmiyyəti islah etmək deyil. Cəmiyyəti məlumatlandırmaqdır, dürüst məlumatlandırmaqdır, balanslı, obyektiv məlumatlandırmaqdır. Yəni, medianın əsas işi budur. İkincisi, görək doğrudan da mı islah olunuruq?
Yəni media yəni, bu xəbərləri eləməyə doğru olmaz. Yəni bu xəbərlər 2 gündən öncə deyəsə, dərhal ardınca belə bir xəbər gəldi ki, daha 2 qız yenə də bölgədən evdən qaçıblar. Onlar daha şanslıdılar ki, onun ətrafında bu qədər hay-küy qalxmadı və təfərrüatlar yayılmadı. Ümumiyyətlə, bütün bu hadisələrə yanaşmada mən bir eyfariyə hiss eləyirəm. Nəinki, tutaq ki, media nümayəndələri bunu işıqlandıranlar müəyyən faktları deyirlər. İnformasiya naminə deyirlər, məlumatlandırmaq naminə deyirlər. Amma elə təfərrüatlar var ki, onlar nə sizə, nə mənə, tamaşaçı olaraq, oxucu olaraq ümumiyyətlə maraqlı deyil. Yəni, bunların hansı kəndin, hansı küçəsində ünvanı, uşaqların şəkilləri, adları, bu adları dəyişmək də olardı. Ümumiyyətlə, uşaq hüquqları konvensiyasına biz qoşulmuş. Uşaq hüquqlarına görə, bunların 18 yaş tamam olmayıb, bunlar uşaq sayılırlar. Onlar haqqında gedən məlumatlar, mediada istənilən halda uşaq haqqında məlumat gedirsə, onların adı dəyişdirilməlidir. Hətta onlar bunun əleyhinə deyirlərsə belə, onların maraqları bundan əziyyət çəkə bilər. Onların maraqlarına, maraqları naminə o adlar dəyişdirilməlidir və məxfi adlarla, şərti adlarla getməlidir. İlhamə xanım, bizə baxan ola bilsin ki, media nümayəndələri yəqin ki, baxırlar. Yəni, bu media üçün bir faktdır və mediada faktın ardınca getdi və xəbərdir, xəbər kimi o tamaşaçısına çatdırdı. Amma burada həmin bu media qurumlarının, həmin bu jurnalistlərin, jurnalistlər üçün bu fakt mı önəmli idi, yoxsa bir insanın, gələcək, bundan sonraki taleyi mi daha çox önəmli olmalı idi? Bu bir. İkincisi məncə heç biri. Məncə heç biri. Nə fakt, nə o taleyi. Rating. Bəy xalisə çox gözəl dedi. Yəni, suyu bulandırıb orada balıq tutmaq, sonunda xal qazanmaq. Yəni, biz nə zaman ki, nə zamana kimi ki, bizim üçün keyfiyyət göstəricisi rating olacaq, belə də olacaqdır. Yəni, jurnalistikada keyfiyyət göstəricisi etimad olmalıdır. Yəni, siz düşünürəm ki, faktı etimad... rating naminə istifadə elədi. Faktı rating qazanmaq üçün. Bu elə qlobal bir faktdır. Yəni, elə bir fakt da deyil. Bu elə belə, necə deyim, sensasiyon bir şey də deyil. Ölkəni titrədən və yaxud ölkənin həyatında xüsusi rolu oynaya bilən və bu qədər hakimiyyə səbəb olacaq vaxt deyildi. Yəni, bəyək İlhamə xanım dedi, bir uşaq deyil ki, o qədər uşaqlar olub ki, hansısa hadisələr səbəbindən evdən gedib. Amma onların həyatında bu qədər oynanılmayıb və bu qədər onlar haqqında ittiham olunmayıb. Bəzən jurnalistlər ittihamçı rolunda oynayırlar. Yəni, faktı xəbəri verən yox, ittihamçı rolunda oynayırlar. İndi görün, nəticədə nə olacaqdır. Növbəti dəfə bu problemdən üzləşən ailə polisə axtarış verməyəcək. Çünki artıq, necə deyirlər, başqa bir nümunə əsasında gördü ki, nələr ola bilər, sonunda nələr gözləyir. İlhamə xan, media, məsəl üçün, tamaşaçının gözündə, insanların gözündə belə bir məqamda öz güvənilirliyini, inamını itirə bilir. Əlbəttə, əlbəttə itirə bilir və itirir də. Ümumiyyətlə, mən hesab eləyirəm ki, istənilən bir, itirilmiş bir şeyi bərpa etmək olar, amma bir etimad ki, itirildi, insanlıqda bütövlükdə yəni. Xüsusilə də jurnalistikada, onu qaytarmaq mümkün deyil. Yəni, və jurnalist əgər etimadını itirirsə, o nə gözəl, gözəl qələmi də olsa, istedadı da olsa, gözəl cümlələrlə yazıb, əlaqətli danışsa belə, ona əgər inanmayacaqlarsa, o artıq jurnalist yox, sadəcə dedikoduçuya bənzəyəcək. Nə qədər gözəl danışsa da. Ona görə də jurnalistlər, mənim həmkarlarım ilk növbədə öz ehtimadını itirməməkdən düşünməlidirlər, nəinki reyting qazanmaqdan. Əslində çox gözəl ifadə edəcək. Eşad mənim, dedikodu məsələsi. Bu da dedikodun biraz televiziya variantına oxşadı. Yəni, mən də istəmədən bəlkə də biraz şərh elədim. Yəni, amma sizcə oxşamadı mı? Yəni, hər jurnalist reportajında öz mətnin arxası, kadr arxası mətnində müəyyən şərhlər elədi, müəyyən fikirlər irəli sürdü və ümumiyyətlə, sorğular keçirdəndə insanlara mikrofon uzatdı və insanlar bildi, bilmədi, müəyyən şərhlər verdilər. Bu da əslində bir dedikodu olmadı mı sizcə? Bir siz indi bu, yenə də bu media əxlaqı məsələsində mənə elə gəlir ki, bunu müzakirə etmək lazımdır. İndi siz dedikodudan danışırsınız. Bunun tərifini mən deyim, siz özünüz deyin ki, bu dedikodudur yoxsa yox. Buna bizim klassik din ədəbiyyatımızda qeybət deyirlər. Yəni biz dedikodudan da biz qeybət alırıq. Xalq arasında da bu qeybət olaraq adlandırılır. Qeybət əslində ərəb kəlməsindən, qeyb kəlməsindən gəlir. Birinin biri haqqında qeybin olmadan, o insan olmadan danışılması. İndi mən bunu belə o şəkildə deyil, jurnalistlərin hamısı və ya ümumiləşdirmək istəmirəm. Əlbəttə ki, hərənin bir vəzifəsi var, biri işi var, gücü var.
Peygamberimizin peygamberimizin gıybətə verdiği tərif bundan ibarətdir ki, bir nəfər qeybində danışır. Bir nəfərin bir başqasının qeybində danışır. Peygamberimiz də buyurur ki, siz qeybət etdiniz. Deyirlər ki, ya Resulallah, qeybət nədir? Yəni biz o adam haqqında olan şeyi həqiqətən doğrudursa, budur mu qeybət? Deyir, yox. Əgər danışığımız hər hansı bir şeyi, o insanın, yəni qeybində danışdığınızın insanda həqiqətən varsa və o sizin yanınızda deyilsə, bu qeybətdir. Əgər danışdığınız şey o adamda yoxdursa, bu böhtan və iftiradır. Və bu o qədər həssas məsələdir ki, yenə Hücurat surəsinin 12-ci ayəsində bunun üzərində yaradıcı da durmuşdur qeybət məsələsi üzərində. Qeybət, inanın, bizim sosial həyatımızı, hətta siyasi həyatımıza təsir edən, ailələr, ailə arası münasibətlərimizi pozan, insanlar arası münasibətimizi pozan bir hadisədir. Və televizor ekranlarında da bunu gördüyümüz zaman, əlbəttə ki, biz çox-çox narahat oluruq. Xüsusilə də bəzən görürük ki, şov biznes əhli çox ciddi şəkildə bunu yerinə yetirirlər. Bu, çox ciddi əxlaqi çöküntülərə, problemlərə də gətirib çıxarır. Yəni, bundan imkan dərəcəsində uzaq durmaq lazımdır. Obyektiv xəbər də çox əhəmiyyətli bir şeydir. Bəzən bilirsiniz, xəbərlərə baxdığımız zaman, kim hansı düşüncədədirsə, hansı dəyərə xidmət edirsə, ondan yola çıxarıb, ondan yola çıxaraq məsələni o yöndə dəyərləndirir. Biz nə qədər obyektiv ola bilirik ki, bir yaxın xanımın da dediyi kimi, o zaman etibarlı jurnalistikada mənə elə gəlir ki, oradan meydana gələcəkdir. Ona görə mənə elə gəlir ki, bir şəkildə, bəlkə sualların mənə istiqamətlənməsinin əsas bir hədəfi var. Hər şey gəlir, çıxır. Hər şey gəlir, çıxır məsələnin əxlaqi və mənəvi tərəfinə, məsələnin vicdani tərəfinə. Yəni, hər bir hərəkətimizi etdiyimiz zaman, bu sadəcə xəbərlə bağlı deyil, həyatımızda hər bir addımı atdığımız zaman gərək öz mənəviyyatımızla, öz vicdanımızla baş-başa qalaq ki, mən çox nə qədər doğru edirəm bunu, toxundu. Bu işi nə qədər doğru yerinə yetirəm. Çox maraqlı məsələyə toxundu. O, doğrudan da bəzi insanların özünün daxilində baş verən proseslərə, o prizma ilə baxır məsələlərə və o cürədə qiymətləndirməni aparır. Bu çox təhlükəli məsələdir. Yəni, mən özüm subyektiv yanaşma və daxilində baş verənlər, özünün hər hansı belə deyək, natamamlığı, özünün həyatında baş verən natamamlıqlar ola bilər və yaxud hər hansı bir məsələdən sınma prosesi gedə bilər, yanma prosesi gedə bilər və bu daxili gedən psixoloji məqamlar insanın hansısa qərar verməsinə gətirib çıxardır. Və təəssüf ki, ümumi gərginlikdə yaşayanda bir çox insanlarda natamamlıq hissi ola bilər, bir çox insanı. Amma jurnalist bu hisslərdə müəyyən işə gəldisə, iş prosesində hər hansı informasiyanı verirsə, o öz daxilində baş verən qarşı durmaları və yaxud natamamlıq hissindən azad olub məsələni obyektiv verməyə çalışmalıdır. Bu, digər ixtisas sahiblərində də olmalıdır. Ola bilsin, mən məsələn qadınlarla işləyirəm, mən nədənsə narazıyam, öz həyatımda nəsə narazıçılıq var, amma mən bunu kiməsə şamil etməməliyəm və öz əhval ruhiyyəmi kiməsə, belə deyək də, tökməməliyəm. Peşəkarlıq məsələsidir, peşəkarlıq göstəricisidir. Telefon xəttində bizim həm tamaşaçımız, həm də bir ekspertimiz var. Alo, eşidirik sizi. Salam, axşamınız. Salam, salam. Telefon xəttində bizim Ələsgər Məmmədlidir. Media hüquq üzrə ekspert Ələsgər müəllim. Ələsgər müəllim, bilmirəm, bizi izləyirsiniz yoxsa yox. Mən xahiş elədim ki, sizi də efirə birləşdirsinlər. Biz media... Mən təcrübədəydim, amma son hissələri izləmə imkanım oldu. Aha. Biz, Ələsgər müəllim, biz əsasən bu xatırlayırsınızsa, biz bölgələrimizin birindən 3 qız şəhərə gəlmişdi və medianın bunların həyatı haqqında, bunların Bakıya gəlməsi haqqında xəbərlərini analiz edirik. Yəni, necə xəbər hazırladılar? Bu qızların gələcək həyatını düşündülərmi? Adlarını açıqlayarkən, yaşadıqları yerləri açıqlayarkən, şəkillərini efirə verərkən. Yəni, media nə qədər həssas davrandı, öz prinsiplərinə nə qədər sadiq qaldı və ümumiyyətlə, bu qızların həyatına necə bir bilərək və ya bilməyərək necə bir zərbə vurdular? Bunu öyrənmək istəyirik bir ekspert. Biz əslində təəssüf ki, bizim mediamız bu baxımdan müəyyən standart yox, peşəkarlıq standartı zərurdu. Bunu tam gözləyə bilmədi. Çünki 18 yaşlı olmamış şəxslərin halda bunlar az yaşlı hesab olunur və bunların özəl həyatı xüsusi qorunmalıdır. Əslində, hər kəsin özəl həyatı qorunur, ancaq xüsusilə az yaşlıların özəl həyatına daha diqqətli olmaq lazımdır. Əgər bunları hər hansı bir formada özəl həyatına müdaxilə edildiyi zaman... Biz səsində eşitmirik Ələsgər müəllimin. Hə, yəni, bilmirəm, telefon xəttindən ola bilirsən. Hə, buyurun, yüksək səslə danışın. Deməli, bu insanların hər hansı birinin, az yaşlıların özəl həyatına müdaxilə məqamı olan
anlarda media çox diqqətli olmalıdır. Hı-hı. Elə diqqətli olmalıdır ki, əgər onun adı, onun gələcək həyatı ilə bağlı hadisədə, hansı ki onun adı eyniləşir, bir problem yaradacaq, bir psixoloji travma yaradacaq ya da cəmiyyət qarşısında onun mövqeyinə, məktəbdə onun mövqeyinə, ailəsində onun mövqeyinə, ətrafında onun mövqeyinə problem yaradacaqsa, gələk onun ilgilərsin, kimliyi örtülsün, yəni adı, soyadı şərt olaraq verilsin, onun görüntüləri müəyyən mənada örtülsün. Hətta və hətta, bilirsiniz, cinayətli iddiam olunsa belə 18 yaş olmayan şəxs, bunun üçün bu proses, bu deməli, standartlar keçərlidir. O da qaldı, həmin şəxsin özü zərər çəkən qismində olsun. Normalda bir insanın bir yerdən başqa yerə getməsi ilə gidib hüquq pozuntusu deyil. Amma bunu cəmiyyətə bir növə əxlaqı baxımdan dəyər kimi ya da dəyərin aşılanması kimi təqdim etmək, bu insanların öz başına hərəkətləri, onların ailəsində və ətrafında travma yaradır kimi göstərmək və onları olduğu kimi televiziya ekranlarında göstərmək, adlarını söyləmək, ünvanlarını demək, yaşayış yerini vermək, əlbəttə ki, bunların öz həyatının qorunma baxımından lazım olan standartı pozmaqdır və media burada ciddi məsuliyyət daşıyır. Medianın ilk məsuliyyəti təbii ki, peşəkar məsuliyyətidir ki, peşə qaydalarını pozur. O, əgər o şəxsə buna görə zərər dəyibsə, özəl həyatına müdaxilə, əlbəttə bu baxımdan da hüquqi məsuliyyət, mülki hüquqi məsuliyyət daşıyacaq. Ələsgər müəllim, ümumiyyətlə, ola bilər ki, insanlarda sual yarana bilər ki, bu müəyyən qurumlar bu adları bizə açıqladı. Açıqladığı üçün də biz də media olaraq insanları məlumatlandırmaq istədik və xəbər düzgün xəbər yaymağa başladıq. Yəni, o adları mediaya açıqlasalar belə, media öz, yəni bu davranış kodeksi, media etikasından irəli gəlib onların adlarını efirə verməyə bilərdimi? Və ya onu... Burada bilirsiniz necədir? Əlbəttə, hüquq mühafizə orqanları da bu aspektlərə diqqət etməlidir. Çünki insanların özünə həyatını qorumaq sadəcə medianın yox, eyni zamanda dövlət qurumlarının da borcudur. Hı-hı. Amma deyək ki, hüquq mühafizə orqanları bu adı açıqladı. Hı-hı. Medianın peşəkar məsuliyyəti bununla bitmir. Media öz peşəkarını qoruyaraq, onun yaşının, doğum tarixini, təvəllüdünü öyrəndiyi zaman, onun həyatına müdaxilə olub-olmadığını müəyyən edərək, onu özü gizlədə bilər. Yəni, hüquq mühafizə orqanı deyək ki, məsələn, konkret ad verib, Əliyeva Arzu, məsəl üçün deyirəm. Siz bunu şərt olaraq eyniləşdirərək, ünvanın dəyişərək verdiyiniz zaman siz pozmazsınız. Amma siz olsun verdiyiniz zaman, təbii ki, bu zaman ona siz etik baxımdan qaydaları pozmuş olarsınız. Siz ki, haqqında qanuna görə yazılıbdır ki, media hüquq məsuliyyətdən azad olur bu halda. Əgər o rəsmi məlumatları olduğu kimi yayıbsa. Amma rəsmi məlumatları olduğu kimi yaymaq, hüquqi məsuliyyətdən azad eləsə də etik məsuliyyətdən azad edilsin. Təşəkkür edirik. Xaysə xanım, ümumiyyətlə hüquq mühafizə orqanları da mikrofonlar önünə keçdi və açıqlamaları da müəyyən insanlar öz dillərindən o adları, ünvanları da özləri də açıqladılar. Yəni, sizcə hüquq mühafizə orqanlarının bu davranışı, bəs hər şey biz medianın üzərinə atırıq, bəs bu davranış doğru muydu? Bunu qısa reklam fasiləsi olacaq və qısa reklam fasiləsi olacaq sizdən öyrənəcəyik.